Ermənistan öz siyasi və maddi məsuliyyətini qəbul etməlidir. Eyni zamanda Azərbaycan vətəndaşlarının da hüquqları var ki, işğal nəticəsində onlara dəymiş ziyanlarla bağlı müxtəlif məhkəmə instansiyalarına müraciət etsinlər. Bu sözləri sabiq Xarici İşlər Naziri Tofiq Zülfüqarov deyib. O bildirib ki, Azərbaycan və Ermənistan arasında hazırda sülhlə bağlı çərçivə sazişi ilə əlaqədar danışıqlar aparılır. Bunun ardınca isə humanitar məsələlər aktual mövzuya çevrilir. Ermənistan Azərbaycana qarşı rəsmən ərazi iddiaları irəli sürüb torpaqları işğal edib. Ölkənin ərazisində etnik təmizləmə aparılıb, dağıntılara yol verilib, dövlət insanlara ziyan dəyib. Danışıqlar yolu ilə Ermənistan dövlət olaraq öz məsuliyyət qəbul edərək Azərbaycana təzminat ödəyə bilər. Təzminat mövzusu mütləq və mütləq müzakirə olunmalıdır və əminəm ki, bu danışıqlar mövzulardan biridir. Və təbii ki, ilk mərhələdə təzminat mövzusu danışıqlar vasitəsi ilə müəyyən olunmalıdır. Birincisi, mən dediyim ki, siyasi məsuliyyət qəbul olunmalıdır. İkinci isə siyasi məsuliyyəti ödəmək üçün təbii ki, hansısa məbləğ müəyyən olunmalıdır. Əgər bu danışıqlarda hansısa nəticə əldə olunmasa, deməli, müxtəlif beynəlxalq qurumlara biz müraciət eləyə bilərik və bunun əsasında həmən bu prosedur öz həllini tapmalıdır, baş verməlidir. Sabiq Xarici İşlər Naziri qeyd edib ki, əgər Ermənistan danışıqlar yolu ilə təzminat ödəməyi qəbul etməsə, Azərbaycan dövləti Ermənistanı beynəlxalq məhkəməyə verə bilər. Tofiq Zülfüqarov söyləyib ki, əgər birbaşa danışıqlar olarsa, ərazi kompensasiyası da daxil müxtəlif qərarlar qəbul edilə bilər. Əgər Ermənistana qarşı hansısa belə deyək, maliyyə belə deyək, öhdəliklər qoyulacaqdırsa, onda yenə də danışıqlar baş verəcəkdir ki, nə şəkildə bu ödənilə bilər. Digər tərəfdən Azərbaycanın vətəndaşları da öz növbəsində bu mövzusu, bu məsələni Ermənistan dövləti qarşısında qaldıra bilərlər və hətta lazımı hüquqi prosedurlardan sonra beynəlxalq qurumlara birbaşa müraciət edə bilərlər ki, onların pozulmuş hüquqları bərpa olunsun. Başqa sözlə, Ermənistan görsə ki, tələb olunan təzminat məbləği böyükdür, danışıqlar vasitəsilə torpaq kompensasiyası gündəmə gələ bilər. Şəhla Poladova, Namiq Hüseyev, Xəzər Xəbər.